Xalq artistinin itkin düşən oğlunu axtaran səni axtarıram, dəhşətli faktlar ortaya çıxartdı. Həqiqətən də bilet almışdı, həqiqətən də uçmalıydı. Orxandan əlavə itkin düşənlər var. Bakıxan Orxana görə mi yoxa çıxıb? Orxandan bir gün sonra Moskvada itkin düşən taksi sürücüsü Bakıxan. Mənim ümidim var ki, Orxan sağdır. Bakıxanla Orxanı tanıyan o naməlum şəxs kimdir? Həmən maşının kimə aid olduğunu yoxlamaq üçün bir yerə gedir. Hər şey oradan başlayır. Şok detallar. Bakıxan evinə bir səs atır xanımı Safiyaya. Sofiya qadana mən axşam işlədim, gedirəm Belarusiyaya, Ramil dedim maşını ona aparıram. Burasından kimi sadəcə gələcəm qadana mən ağlıq. Bugün səni axtarıram da.